Salam yoldaşlar. Bata bata gelmiştik. Ayrı gar vardı. O ayrı gara gitmiştik. Oradan yendim, geldim. Şimdi geldim yurt yerimize. Zehri yurdunun yerine. Sovyet hükümeti dövründe fermalar olan vaxtı. Bak bu yer, bu arazi hamısı bizim kəndin, Zehri kəndinin çadırlarının, obalarının, yurtlarının yeriydi. Bu mərkəzdə. Obanın mərkəzi sayılırdı. Meydan deyərdik bura. Meydan. Bakın bura dikdi. Bu daşın yerində bak burada. Burada hündür belə bir 2-3 metrlik yoğun dirək bastırılmışdı. Hər gün bak burada bu meydanda demək heyvan kəsilərdi. Kilosu ətin 1 manat 20 qəpik. Bu da bizim salvartıdır. Fermanın arıq sürüsü rəhmətlik yadıma gələn Adil əmiydi. Allah rəhmət eləsin. O gedirdi. Arıq obanın qıraqlarında olardı. Uzağa gedə bilmirdi. Başqadan olanlar da gedirdi. Salvartın arxasında quzeydə var gətirirdilər. Burada çadırlarda, obalarda kətdə nə var yığıb gətirirdik. Toyuq düzəmizi də yığıb gətirirdik burada. Burada bir həyat qaynayırdı ki, gəl görəsən. Çox belə adam inana bilmir ki, doğrudan da o dövrləri biz nətər yaşamışıq. 70-ci, 80-ci illərdə də indi mənim yaşım onu öhd edir. Nəsə, adam elə uşaqlığının olduğu yerlər fərqli duyğular verir insana. Yadına düşürük xatirələri. Çadırların bəzisində yaşlı kişilər, nənələr nağıl danışardılar. Yıxışardıq o çadırı, elə orada nənə nağıl danışardı, bizi yuxu tuturdu. Elə oradan bizim çadırası var göndərdilər ki, bəs bala uşaq burada yatdı, üstünü örtdük yatdı, narahat olmayın. Bax belə. Zəhri yurdundayım. Doğmadır, əzizdir mənə. Hər il bu tərəflərdə yolum düşəndə yol iz mümkündürsə buralara mən baş çəkirəm. Obalarımız daim olsun, yurt yerimiz daim olsun. Ocaqlarımız yanar olsun.